Yenə 1-ci Şamuel kitabı 10-cu fəsil 6-cı bənd. Deməli Şamuel şahla danışır. Yaxşı. A Şamuel peyğəmbərdir və o bir cəvan oğlana, deməli onu məhs eləyib deyir ki, sən padşah olacaqsan. Sən ölkənin paçığı olacaqsan. Buna kimi o ölkənin ümiyyətlə paçığı yox idi. A, Şaul İsrailin 1-ci paçığı olmalı idi. Və Şamuel onu məhs eliyib deyir: "A, sən gedəcəksən və 6-cı bənddə deyir: "Rəbbin ruhu üzərinə güvvə ilə enəcək və sən də onlarla birgə peyğəmbərlik edəcəksən və dönüb tam başqa bir adam olacaqsan." A, bu gün istəyirəm bu bənd haqqında danışaq. Yaxşı, a. Şəmail deyir, sən dönüb tamamilə başqa bir adam olacaqsan. A, o demirsən, bir az dəyişəcəksən. O demir ki, bilirsən, sənin 1-2 dən səhvin var həyatında və sən onları yavaş-yavaş düzəltməli lazımdır. Hə? o deyir ki, bilirsən, çalışmaq lazımdır. Bəlkə bunları öz həyatından götürəsən. A, bəlkə bəlkə necəsə ehtiyatlı davranasan, o bunu demir. Şamuel şauva deyir, sən tamam başqa bir insan olacaqsan. İmanlı insanın həyatı mütləq şəkildə bu hissəni özündə daşımalıdır. Başa düşürsüz bunu? İmanlı insanın həyatı mütləq şəkildə bu hissəni özündə daşımalıdır. Sən başqa bir insan olacaqsan. O deyil ki, yavaş-yavaş a dəyişəcəyəsən. O deyil ki, yəni o deyil ki, bax öz üzərində işdə və psixologiya və dəyiş və nə bilim a kurslara getsən, öyrətsinlər və sən biraz dəyişəcəksən və insanlar sənə baxıb deyəcəklər ki, "A, hə, sən ha hə, bunu biraz başqa cür eləyirsən artıq." Amma odur ki, imanlı insan tamâm başqa bir insan olur. Və necə bu baş verir? Bugün bu gün bu haqqı danışacağıq. Necə bu baş verir? A Mən mən istəyirəm ki biz qalatlara məktub açıq üçüncü fəsili. A və qoyurub da oradan bizə izah eləsin. Qoyurub da oradan danışsın bu gün və həqiqətən dəyişikliklər baş versin. A çünki bunsuz bu bu həqiqətən sadəcə dindi ponsuz budordan sadəcə o vaxtdır ki biz gəlirik və hansısə təhsil alırıq, daha savadlı oluruq, bir az, bir az a, cavablar bilirik hansısə gəlin suallara, hə? Amma əslinə gəlsə Bibliya doğrudan onun üçündür ki biz tamamilə başqa bir insanlar olaq. Başa düşürükmü biz o ehtiyacı? Görürükmü biz özümüzdə bu ehtiyacı ki mən istəyirəm tamamilə başqa bir insan olum? Mən istəyirəm dərhal da dəyişilim 180 dərəcə. Elə deyil ki, bu yaxınlarda bir nəfərlə danışdım və o çox şirin adamdır. Şükür Allah o insanın həyatına görə o yeni imana gəlib və o deyir: "Bilirsən, hər şey əla gedir. Mən görürəm ki, dəyişilirəm. İndi bax, 2 dənə günahım qalıb. Onları da yığışdırım, olacam lap kənin." <laughs> və bu möhtəşəm, səmimi sözlər idi, amma o insan görəcəyi getdiyicə ki yox elə deyil bu 2 dənə şey o hə o iki deyil hə o iki deyil a imanlı insan bax bu bu acılıqla yanaşır rəbbə ki rəbb mən istəyirəm tamamilə başqa bir insan olum mən istəyirəm dəyişiyim mən istəyirəm ki sən məni dəyişəsən nə vasitəsi ilə bu baş verə bilər a qalatlara məktub 3-cü fəsil 2-ci bənddən oxuyuram. Sizdən yalnız bunu öyrənmək istəyirəm. Ruhu qanuna əməl etməklə yoxsa eşittiyinizə iman etməklə aldınız. Və sonra 5-ci bənd. Bəs sizi ruhla təmin edən və aranızda möcüzələr yaradan Allah, bunları qanuna əməl etməyinizlə Yoxsa eşitdiyinizə iman etməyinizlə icra edir. Nə vasitəsi ilə Rəbb bizdə dəyişiklik eləyir? Necə o bizi dəyişir? Necə o bizi tamamilə başqa bir insan eləyir? Biz nəyəsə əməl eləyirik? Yox. Dirsiz eşidirsiz və siz ona iman eləyirsiniz. Bax bu kitabın sirri bundadır. Başa düşürsüz. Bu kitabın sirri bundadır. Mən eşidirəm və mən buna imanla yapışıram. Və bu iman məni dəyişir bütövlüklə. Mənim kökümü dəyişir. Mənim ürəyimi dəyişir. Mən yeni ürək alıram imanıma görə. Mən yeni həyat alıram ürəyimə görə. İman vasitəsi ilə. Mən təlimi eşidirəm. Mən ona inanıram. Mən də eşidirəm. A Qanun təkrarı kitabı 1-ci fəsil və bu gün biraz çox oxuyuruq, amma bu möhtəşəm bəndlərdir və A Dördün də siz qulaq asa bilərsiniz sonra YouTube-da həbunu. A Bu bu çox çox möhtəşəm bəndlərdir həqiqətən. Hey, a Qanun təkrarı 1-ci fəsil 5-ci bənd. A İordan çayının şərq tərəfində yerləşən muaf torpaqlarında Musa bu qanunu izah etməyə başladı. A, mən bənd sadə bənddir, hə? Flan torpaqlarda Musa bu qanunu izah etməyə başladı. Amma o vaxt ki biz orijinala toxunuruq. O vaxt ki biz toxunuruq qədim ibrani dilinə, biz möcüzələr görürük. Və bu sözlər A qanun sözü burada qanun deyil bu 1. Yaxşı. A hər yerdə qanun kimi tərcümə olunub və tərcümə eləmək olar qanun kimi. Okay. Amma əslində bu təəlim sözüdür. Yaxşı. Musa bu təlimi başlada izah eləməyə. Hansı təlimi? Bütün bax bu kitabda indiyə kimi nə yazıbsa, indiyə kimi Allah Musaya nə deyibsə, Musa qanun təkrarında başlayır bunu izah eləməyə. Və izah sözü bilirsiniz nədir? A, orijinalda bu söz o demək idi ki, o o çalışıb hər şey eləsin ki, bu su kimi şəffaf olsun onlar üçün. Ki bu elə aydın olsun onlar üçün. O çalışıb bu təlimi elə çeynəsin ki, onlara ancaq udmaq qalsın. Musa Allahın təlimini onlara izah eləməyə başlayır, çeynəməyə başlayır. Ay hər şey eləyir ki, insanlara bu aydın olsun, sadə olsun. A biz bunu eləməyə çalışırıq, hə, kilsə də biz bunu eləməyə çalışırıq. Biz çalışırıq kəlamı çeyniyək, biz çalışırıq kəlam haqqında düşünək, eşidək, müzakirə eləyək, bilmirəm nəyə ki, kəlamdan heç olmasa a bir toplantıda bir bənd bizim üçün aydın olsun ki, biz onu qavraya bilək ki biz iman eləyək və bu bənd bizim həyatımızı dəyişsin. Hə. Necə biz, necə biz başqa bir insan ola bilərik? Bizə lazımdır ki, ki biz izah eşidək. Bizə lazımdır ki, bu kitab bizim üçün açıq kitab olsun. Hə? Bizə lazımdır bu kitabı başa düşmək. A bizə lazım deyil ki bu kitab bağlı olsun polkada. Bizə lazım deyil ki biz əzbərçi olaq, əzbərdən bilək bu kitabın bəndlərini, yox o deyil. Bizə lazımdır ki biz bu kitabın mənasını başa düşək. Məhzini başa düşək, ürəyini tuta bilək. Və biz imanla qarışdıraq bunu. Və inanırıq ki, bunun vasitəsi dəyişik ilə dəyişiklik eləyəcək. o musanın ürəyində idi o. Hə Musa baxır qanuna və deyir mən istəyirəm ki insanlar üçün bu asan olsun. Bir sür Rəb, Rəb o deyir ki mən müqəddəs ruhu göndərəcəm və o sizə izah eləyəcək. Və sonra a, bütün kilisə məktublarında a, yazılıb ki Rəbbə xidmətçiləri kilsədə pastorlar, müəllimlər, episkoplar Onlar onun onun üçündür ki, bu təlimi aydın eləsinlər. Rəbb hər şey eləyir ki, bu təlim bizim üçün aydın olsun. Ki bizə asan da olsun onu qavramaq. Amma biz bunu istəyirik. Hə, biz istəyirik bunu qavrayaq. Biz istəyirik ona imanla yanaşaq. Və bu gözlənti Mən istəyirəm Rəbbə bu gözləntilə yanaşım. Ya Rəbb. Necəsən şa ola demisən ki, o başqa bir insan olacaq. Mən istəyirəm, yarab. Mən istəyirəm ki, sən məndən bunu eləyəsən. Mən istəyirəm başqa bir insan olum. Əbilirsiniz buna aid bir şahadət danışmaq istəyirəm. Bu, deməli, kilsə atalarının biri ilə baş vermişdi 3-cü əsrdə. Augustin adlı bir şəxslə, bəlkə siz onun adını yenə eşidəcəksiniz. A Bu insan möhtəşəm imanlı idi. Neçə dənə kitabları indiyə kimi çatıp 3-cü əsrdə yaşayıb. Yaxşı, indiyə kimi biz onun kitablarını oxuyuruq. A Və bu insan şəhərdə gəzirdi. Və keçmiş həyatından, imanda, imandan qabaq olan həyatından O bir qadınla rastlaşdı. Hə, a, o artıq bir neçə il imanlıdır. O a, Rəbbə bağlıdır. O artıq Allahın kəlamını öyrədir. Hə, və birdən o keçmişdən bir a, qadınla rastlaşır. Hansının ki, həyatı yaxşı həyat deyil. Hə. O və, və o qadın gördü onu, düşdü dalıca başladı qışqırmağa. Avgustin, Avgustin. Bochəndü vaxtı qadına və deyir: Mən Avgustin deyiləm. Sağ. Ol. Mən Avgustin deyiləm. Mən tamamilə başqa bir insanam. Başa düşürsünüz? Tamamilə başqa bir insanam aldadı məna yoxsa yox? Yox. Yox. Rap onun həyatında böyük dəyişiklik eləyib. Hə, o artıq o insan deyil ki, dursun və o qadınla söhbət eləsin və sonra ondan harasa getsin. O artıq o insan deyil. O, artıq o Avqustin deyil. Başa düşürsüz? O artıq o insan deyil. Bizim həyatımızda Biz eşidirik bu vəzilləri və biz bundan sonra vəziyyətlə qarşılaşırıq və biz başa düşürük. Mən artıq o insan deyiləm ki, keçmişdəki kimi bu məsələləri həll eləyim. Mən artıq o insan deyiləm. Qabaq mən bunu belə həll eləyə bilərdim. Qabaq mən bunu belə eləyə bilərdim. İndi mən artıq o insan deyiləm. Mən artıq bunu belə eləyə bilmərəm. Mənim həyatım dəyişilir. Çünki mən başqa şeylərə inanıram indi. Mənim imanım məni başqa insan elədi. Mən indi başqa cür yaşayıram. Mənim başqa cür həyat tərzim var. Başqa cür düşüncə tərzim var. Mənim əhatəm başqa cürdür. Mənim başqa, hər şey başqadır. Mən başqa cür insanam. Şaul başqa cür insan oldu. Onun hər şeyi dəyişildi. A, Vərəb deyir unut keçmişini. Rəbb deyir, "Goy sənin keçmişin səni saxlamasın." Çünki bilirsiniz, keçmiş bax həmən həmən o şey, A kişa oğlun həyatını sonra dağıtdı. Bu oldu ki, o qayıtdı öz köyünə, kimliyinə. Bilirsiniz nə oldu uşağı oğlun sonra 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 uşağın həyatı ilə O başqa bir insan qalmadı. A Saul qürurlandı. Saul qısqandı. Saul Davud peyğəmbərə nifrət eldi. Saul onu öldürmək istədi. Şaul Allahə tabe olmadı və axırda Şaul hələk oldu. Okay, Şaul. Sən yenidən doğulmuş imanlısan. Sən xilas olmusan. Əsən dəyişilməsən, sən yeni bir insan olmusan. Sənə baxan səni tanımırdılar. Sənə baxan deyirdilər, "Şaul da peyğəmbər imiş." Nə danışırsan? Şaul da belə peyğəmbərlik eləyə bilərmiş. Hə? Belə deyirdilər Şaulə. Gör nə baş verdi? Şaul da peyğəmbər imiş. Şaul padşah oldu. Yazılıb ki, Şaul Allah Şaulu dəstəkləyirdi. Yəslik ki, Allah Şaulla idi. Amma nə oldu sonra? Şaul qayıtdı köyünə, həyatına. Şaul qayıtdı keçmişə. Öz-özün öldürürsən. Aha. Hə, Şaul qayıtdı köyünə, mənliyə. Hə. Şaul sən axı başqa bir insan olmuşdun. Şaul sən axı peyğəmbər idin. Sən axı padşah idin. Kimdən qorxasan? Niyə niyə qısqancılıq eləyəsən? Niyə nifrət eləyəsən? Niyə qorxasan? Niyə özünü öldürəsən? Nə oldu? Çağırır, mən bilmirəm. A. Mən sadəcə qalmadım bunda. Mən sadəcə yeni kimliyimdə qalmadım. Mən mən sadəcə ə eşit, e, eşitdikləmə imanla qarışdırmadım. A Şamuel mənə danışırdı, amma mən buna inanmırdım. Mən kəsdim bu əlaqəni. Mən bütün ruhani əlaqələrimi kəsmişəm. Mən heç kimdən danışmaq istəmirəm. Mən istəmirəm kimsə mənə məsləhət versin, kimsə məni öyrətsin. Alınmır məndə heç nə siz hamınız mənə atmısınız. Heç kim məni istəmir. Bu şaulun etiraflarıdır. Yoq şaul sənə danışsan. Biz hamı sənin yanındayox. Biz səni dəstəkləmək üçün burdayıq. Davud da sənə nifrət eləmir. Davud sənə sadiqdir. Davud sənin əskərindir. O sənə görə ölmə getməyə hazırdır. Şamuel də burdadır ki, sənə görə dua eləsin. Yox, siz məni aldadırsınız. Mən sizə inanmıram. Mən məhəbbətə inanmıram. Mən buna, a, mən buna ür, ürəyimdən yanaşmaq istəmirəm. Mən buna laqeyd, soyuqqanlı yanaşıram. Mən seçdim yolumu, siz məni dəyişə bilmərsiz. Mən seçdim yolumu. Başa düşürsüz nəyə danışıram, hə? İnamsızlıq bəli laqeydlik, təkəbbür. Bəli. Və o insan hansını görəb tamamilə başqa bir insan eləmişdi. Rəbb onu belə eləmişdi. Siz bunu təsəvvür edirsiniz, Şaul bunu yaşayır və deyir, mən də ordan da dəyişilmişəm. Göyünə Şauldan heç nə qalmayıb əsar əlamət qalmayıb. Mən yeni bir insanam. Mənə başqa cür baxırlar, mən özümü başqa cür görürəm. Rəb məndən danışır. Çağal davam elə. Çağal bu cür davam elə. Sən bunda elə boy ata bilərsən. Qal Şamuelin böyründə. Şamuel peyğəmbərliyi eləyəcək. Şamuel sənə təəllüm verəcək. O sənin üçün aydın eləyəcək bu kitabı. İmanla yanaş buna. Və sən dəyişəcəksən. İzzətdən izzətə sən dəyişəcəksən. Və bu sənə ləzzət eləyəcək. Sən bunda istirahət eləyə bilərsən. Amma şaul özündən daha çox və daha çox yorulurdu. O görürdü ki, o Allah elədiyi başqa bir insan deyil, o şauldur. O sadəcə şauldur. Hansı ki, alınmar. Hansı ki, idarə eləyə bilmir hansı ki öz həyatı ilə bacarmır. O özündən yorulmuşdu. O diskinmişdi öz həyatından. Hədir ondan sonra mən ölü. Bu nə həyatdır? Bu nədir? Bezmişəm bunların hamısından. O mühakimə eliyirdi. O insanlara ittiham eliyirdi. O bilmirdi kimə sataşsın artıq. Başa düşürsüz. O heç bir yerdə rahat oturmurdu. Həm onun qabağında günahkar idi. Aha. O onun oğulu ilə münasibəti yaxşı olmadı. Bir nəfər insan yox idi ki, Şaul onun yanında özünü rahat hissələsin. Bir nəfər insan tapılmadı. Niyə, Şaul? A. Bilirsiniz, Mən mən sadəcə bunu demək istəyirəm. A Allahın ruhu yaxın deyox bizdədir. Allahın ruhu bizdədir. Və o bu gün hazırdır bax ki bizi başqa bir insan eləsin. Bu vəz vasitəsi ilə. Elə deyil? Əgər mən bu vəzi yitsəm Rəbb məni dəyişə bilər. Hə? Əgər mən 3 gün bundan sonra sonrakı vəziyyətsəm mən başqa insan olacam. Və hər vəz ilə, hər görüşmə ilə, hər evdə oxunan fəsil ilə, hər evdə olunan dua ilə, evdə, işdə yəni fərqi yoxdur. Siz başa düşürsüz nə demək istəyirəm? Bizim şəxsi Rəbb ilə gəzintimizdə, o vaxt ki biz gəzirik, o vaxt ki biz təkük, o vaxt ki biz kilsədəyik, Rəbb hər dəfə deyir: "Mən bundan sonra səni yeni bir insan eləmək istəyirəm." Mən bunu eləyə bilərəm. İmanla qarışdır, oxuduğunu, eşitdiyini və hətta dediyini, o vaxt ki sən bölüşürsən insanlarla müjdə ilə, özün inan bu sözlərə. İmanla elə bunu. Və sən yeni bir insan olacaqsan və sən bu yeni insanlığında möhkəmlənəcəksən. Bu başqa bir insan, İsa Məsihdir. Sən İsa Məsihə oxşayacaqsan getdikcə. Daha çox və daha çox. Rəbb deyir, bu həyatda mən hər şey eləyirəm ki, sən İsa Məsihin surətinə oxşayasan. Hər şey eləyəcəm də. Axıra kimi qal bunda. Qal ruhani insanların ətrafında. Qal bu kitabın yanında. Qal dönmə, möhkəm ol. A Biz Şaulu görəcəyik səmalarda. Yaxşı. Biz onu görəcəyik səmalarda. Baxmayaraq ki, o öz həyatını məhv elədi. Biz onu görəcəyik səmalarda. Sağ ol. İsanın yanında. Və Şaul və və bilirsiniz, mən dua eləyirəm ki, Şaul bizi görəndə o desin, "Hey, nə yaxşı ki, mənim həyatım sənin üçün dərs oldu. Nə yaxşı ki, sən mənə baxdın və başa düşdün." Hə, başa düşürsüz? Eh. Hey, bu, bu möhtəşəmdir. Sən mənim həyatıma baxdın və sən dərs götürdün. Hə düzdür, məndə bəzi şeylər alınmadı. Amma Rəbbim lütfünə görə mən də xilas olmuşam. Amma nə yaxşı ki, sən mənim həyatıma baxdın, ibrət götürdün. Nə yaxşı. Ki sən axira kimi lütfdən yapışdın. Axira kimi ruhani insan kimi boy attın. İman qərarlarından dönmədin. Axira kimi getdin. Və sən başqa bir insansan. Uh -huh. i mean uh -huh. i mean